Ukrayna Müdafiə Nazirinin müavini Rusiyanın öldürülən hərbçilərinin və zərərsizləşdirilən texnikalarının sayını açıqlayıb. Yeni Avaskom BBC istinadla həmin siyahını təqdim edir. 4300 hərbçi, 27 təyyarə, 26 helikopter, 146 tank, 706 zirehli döyüş maşını, 49 top, 1 buk hava hücumundan müdafiə sistemi, 4 qrad çoxlu raket buraxılış sistemləri, 30 maşın, 60 tanker, 2 dron, 2 qayıq.